Bu il dünyada yoxsulluq həddində yaşayan insanların sayı 88-115 milyon nəfər arasında dəyişəcək. Bu barədə Dünya Bankının yoxsulluqla bağlı açıqladığı hesabatın dekabr ayında bildirilir. Sənəddə həmçinin deyilir ki, gələn il bu rəqəm 22-35 milyon nəfər artaraq 110-150 milyon nəfər arasında dəyişə bilər. İqtisadi böhran əksər ölkələrdə bərabərsizliyin artmasına, insan kapitalı itkisinə şərait yaradacaq və inklüziv inkişafa geri qaytarmağa mane olacaq, deyə qurum bəyan edib. Dünya Bankı yoxsulların sayının artmasını koronavirus pandemiyası, silahlı münaqişələr və iqlim dəyişiklikləri ilə izah edir. Qlobal iqtisadi icmalın proqnozlarına görə isə 2020-ci ilin sonuna dək qlobal iqtisadiyyatda 4,4% azalma baş verəcək. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatı bu quruma üzv olan ölkələrdə koronavirus pandemiyasında əvvəldə vergi daxil olmalarının aşağı düşdüyünü xatırladaraq, bu il vergi daxil olmalarında daha böyük əzalmanın olacağı barədə xəbərdarlıq edib. Belə bir xəbərdarlıq qurumun 2020-ci ildə nəşr etdiyi növbəti gəlirlərə dair statistika hesabatında yer alıb. Ölkəmizdə də əhalinin gəlirləri azalıb. Koronavirus pandemiyasının ölkə iqtisadiyyatının mənfi təsirinin nəticəsi olaraq hesabat dövründə ilk dəfə əhalinin nominal gəlirlərində azalma müşahidə olunub. Bu haqda məlumat Dövlət Statistika Komitəsinin 2020-ci ilin 3-cü rübünü əhatə edən hesabatında yer alıb. Belə ki, 2020-ci ilin yanvar-sentyabr aylarında əhalinin pul gəlirləri nominal olaraq 0,9% azalaraq 41,6 milyard manat təşkil edib. Adam başına düşən pul gəlirləri isə 1,7% azalaraq 4173 manat olub.